Cerebrali Qubadlı istiqamətində döyüşmüşəm. 44 gün döyüşdə olmuşam. 9 noyabr tarixində minamyotla vurulmuşam. Qubadlı rayonunda istiqamətində yaralanmışam. Ayaqlarımı itirmişəm. Mən də Zəngilan Ağbənd kəndində 2 ədəd miniyə düşdüm. Yəni müəyyən qədər mina axtarıb tapdıqdan sonra yer çox enişli olduğu üçün yəni ayağım sürüşdü, düşdüm miniyə. Ağdamda döyüşmüşəm. Mən Sarıcal kəndində yaralanmışam. Minamyotla vurublar, 2 ayağımı da itirmişəm. Ağdam rayonu müdafiəsi qurumu. Minəyə düşmüşəm. Abdullah Abdullayev, Cəmal Alxasov, Natiq Salahov, Vüqar İbrahimov və İntiqam Əkbərov. Qəhrəmanlarımız vətən müharibəsi qaziləridir. Onlara mühərrikli təkərli oturacaqlar təqdim edildi. Yeni təkərli oturacaqlar mühərrik əsasında işləyir və yük qaldırma qabiliyyətləri 120 kiloqramdan artıqdır. Qazilərimiz deyir ki, oturacaqlar vasitəsilə kənar şəxsin köməyi olmadan sərbəst hərəkət edə bilirlər. Çox rahatdır, sağ olsun bütün dövlət başçısı başda olmaqla əziyyət çəkən hamı çox rahatdır. Nə yormur insanı, nə incitmir. Bax, bu birinci, belə deyək ki, bu sürəti yendirir. Bax, birinci skorsdur. Bir də vurun, iki olur, üç, dörd, beş, getdikcə sürətlənir. Sürətini də aşağı salmaq istəyirsənsə, knofkan bir-bir vurursan. Bu siqnaldır, bu söndürür. Bir də ki, arxaya gedir, sağ-sol hərəkət. Rahatçılığı çox yaxşıdır. O buralar, arabalardan çox-çox gözəldir. Təlim keçiblər çox gözəldir. Yəni, bizim şəraitimiz uyğun şəkildə göndəriblər. Allah köməkləri olsun. Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin sədri Cavid Əbdülqadirovun sözlərinə görə ilk mərhələdə ölkəmizin ərazi bütövlüyü ilə əlaqədar əlilliyi olan şəxslərə, sonrakı mərhələdə digər əlilliyi olan şəxslərə mühərrikli təkərli oturacaqlar təqdim olunacaq. Bu ilin əvvəlində Şahan Rehabilitasiya Pansionatı açılmışdı və ilin ikinci rübündə Şəmkir Qəbələ Rehabilitasiya məsələləri açılacaqdır. Ümumi xidmətin sayı 30 min nəfərə qədər çatdırılmışdır və hər il Dövlət Tibbi Sosial Ekspertiz Rehabilitasiya Agentliyi tabiliyində olan rehabilitasiya mərkəzlərində bizim 50 olan şəxslər bu xidmətlərdən yararlana bilərlər. Qazilərimizə təqdim olunan yeni oturacaqlar bundan sonra onlara həm ayaq, həm də dayaq olacaq.